Bəli, bu mat sokudu. Erməni şərəfsizlər çək belə də düzəldib. Şərəfli oğlanlar da bunu içəcək. Alıblar, şərəfli oğlanlar alıbdır. İndi yerdə qalanlar da bu daldan gələnlər də içəcək. Qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Ailələrinə səbir versin. Amin. Bu torpaq onların sayəsindədir. Ali Başkan Mandanımız İlham Əliyevin. Allah çağır sağır. Və iqid əskərlərimiz. Və iqid əskərlərimiz. Qeyrətli oğlanlara eşq olsun. Bir sözünüz. Və salam. Allah ordumuzu doğrusun. Amin. Bunun tüküt yoxçumun.